Hal-hazırda olduğumuz məkan Gəncə Dövlət Dram Teatrının ərazisində yerləşir. Buradakı parkdır və mərhum şairimiz, dramaturq, yazıcı, ədəbiyyat tənqidçisi Abbas Səhhətin məzarı yaxınlığındayıq. Şair 1874-cü ildə ruhani ailəsində dünyaya gəlib. Molla Əl-Abbas adlı bir həm müəllim olmuş, həmçinin ruhani olmuş bir şəxsin ailəsində. Anası da Seyid Rüqiyyə xanım olub. 1874-cü ildə Şamax şəhərində dünyaya gəlsə də, 1918-ci ildə Gəncə şəhərinə köçməyə məcbur olur. O hadisələr ki, Şamaxı da baş vermişdi, ermənilərin soyqırımı 1918-ci il hadisəsi, şairin də evi yandırılır, əsərlərinin çoxusu məhv olur və şair gəlir ömrünün son günlərini Gəncə şəhərində yaşayır və burada Səbizkar qəbirsanlığında əvvəl dəfn olunur. Sonradan şairin cənazəsinin qalıqları bu parka köçürülür və hal-hazırda dayandığımız məkanda dəfn olunur.